Uşaqların yarısı yox idi. Qolları, əlləri bütöv yaralı, yəni elə bir vəziyyətdə idi ki, heç Hollywood filmlərində elə şey görünmürdü. Yəni bunlar qəhrəmanlıqla döyüşüblər, ona görə də torpaqlar azad oldular. Bunlara Türk Hamısına kömək lazımdır, busuna da. Kömək də lazımdır. Dövlət də, bəli, dövlət göndərdi, Türkiyədə müalicə olan, başqa ölkədə müalicə olundular. Biz dövlətdən də olmayaq da, biz necədir? Özümüzün Azərbaycanımızda həqiqətən özünü bilən insanlarımız, vətəndaşlarımız çoxdur. Bu uşaqların nəyə lazımdır? Məsələn, kimsə bir dənəsi, elə hər kəs bir dənə qazini götürsə, biz özümüzü demirik, bizi onsuz da heç. Mən şəhid anasıyam, bir oğlum idi, getdi, ailəsi, yəni oğlum yox başqa geridə, uşağın atası yox geridə durum deyim. Mən heç özümü demirəm, amma bu uşaqlar elə cavandılar. Bunların ömrü qabaqdadır, bunlar evlənməlidir, uşaq böyütməlidirlər, ailəni saxlamalıdırlar. Kimsə bunların hərəsinin birini götürüb himayədarlığına götürsə, onsuz da nəyə qalıb dövlət ucu durğuzub ayağa. İnanın ki, o adam özünə də axirət yazdırar. Allah tərəfindən özünə də axirət yazdırar. Heç olmasa bu uşaqların da bir üzü gülər. Mən sizlə tam razıyam ki, yəni indi dövlət göndərdi, farklı ölkədə, yəni xəstəxanalarda dövlət elədiyini eləyib və nə qədər eləsə də yenə dövlətin dəstəyi ilə o bəs etməyəcək. Ona görə mən sizlə razıyam ki, bizim qəhrəmanlarımız da indi orada canlarını qoyublar da həqiqi mənada və göz qabağında necə canlarını qoyublar. Döyüşüblər, torpaq azad ediblər və indi o vaxtda bizim iş adamlarımız, o pul olan şəxslər doğrudan da Qarabağa çök kimi getdilər. O vaxtı bilirsiniz, hər bir kəs evindəki tikəsini də aparırdı. O vaxtda vətənpərvərlik pik nöqtəsində idi. Rayana xanım, siz burada həqiqətən indi bax mən bu qısa müddətdə gördüyümdən belə şahidlik edirəm ki, həm sizi burada sevirlər, siz hər kəsə bir ana qayğısı ilə yanaşmısınız, bir bacı qayğısı ilə yanaşmısınız, bir valideyn qayğısı ilə, yəni və bir də bir həkim olaraq, yəni çox qayğı ilə yanaşmısınız. Mən buna şahidlik etdim. Hər kəsi, ona görə də mən sizə təşəkkür edirəm. Ən aşağı vəzifəsindən Biz ona şahidik, belə.